Mənim adımda birləşmişdi İmam Mehdi ilə İmam Hüseyn. Demişdi bunu mənə bir gün bir madmazel Fröylen. Bəli, bu həqiqət idi. Öz adında iki imamın adını, xasəsini birləşdirmişdi o. Yeddi xarici dil bilirdi. Xüsusi partlayış üsulu icad etmişdi o. Məxvi tapşırıqları yerinə yetirərkən yeraltı çirkab yollarında üzməkdən belə çəkinmirdi o. Xainləri tapıb məhv edirdi o. Barəsində çəkilmiş bədii film kəşfiyyat məktəblərində həm də tədris vəsaiti idi. Filmdəki sətiraltı mənaları deşifrə edən gənc kursantlar sonralar ən ağır, ən çətin əməliyyatlara cəlb edilirdilər. Bayaqdan barəsində danışdığımız o, Böyük Vətən Müharibəsi qəhrəmanı əfsanəvi Mehdi Hüseynzadə, yəni Mixaylodur. Hamınızı şəxsiyyət vəsiqəsi verilişində salamlayıram. Xüsusən çox sayılı televiziya tamaşaçılarımızı, studiyadakı əziz, dəyərli qonaqlarımızı. Xoş gəlibsiz. Bugünkü verilişimiz Sovet İttifaqı qəhrəmanı Mehdi Hüseynzadəyə həsr olunur. Əgər siz Mehdi Hüseynzadənin tariximizdəki rolunu müsbət qiymətləndirirsinizsə, müvafiq telefon nömrəsinə öz SMS-inizi göndərin. Əgər təqdir etməyirsinizsə, digər telefon nömrəsini seçin, SMS-lərinizi göndərin, deyin, kimi sevirsiniz? Yaxşı, kimdir o Mehdi Hüseynzadə? Bu çətin suala cavab verməkdən ötürü biz studiyamıza əziz dəyərli qonaqlarımızı dəvət etmişik. İlk sualımız ənənəvidir. Kimdir o? Kimdir o? Şəhlə Əmirli, kinoşünas kimdir o? Mehdi Hüseynzadə insanlıq simvoludur. Mehdi Hüseynzadə qəhrəmanlıq mücəssiməsidir mənim üçün, hər zaman. Və qürur verici bir mövzudur ki, hər zaman bu mövzuya biz toxunanda bu Mehdi Hüseynzadə haqqında sevə-sevə danışırıq. Aha. Nəsiman Yaqublu, araşdırmaçı alim, kimdir Mehdi Hüseynzadə? Mən elə gəlir ki, Mehdi Hüseynzadə 20-ci əsrdə Azərbaycan xalqını yetişdirdiyi ən görkəmli hərbiçilərdən biridir və vətənpərvər bir azərbaycanlıdır. Aha. Nail Əliyev, tədqiqatçı alim, siz nə cavab edərdiniz bu suala? Sovet İttifaqı qəhrəmanı, kəşfiyyatçı, poliglot, yüksək intellektə sahib bir insan, vətənini, millətini sevən bir şəxs. Aha. Bütün bunları biz dedik. İndi görək tarixi ensiklopediya dediklərimizə hansı yeni bilikləri əlavə edəcək. Buyurun. Mehdi Hənifoğlu Hüseynzadə 22 dekabr 1918-ci ildə Bakı şəhərində anadan olub. Uşaq yaşlarında atasını itirən Mehdi bir müddət anasının, daha sonra isə bibisinin himayəsində yaşayıb. Orta məktəbi bitirəndən sonra rəssamlıq texnikumuna daxil olan Mehdi 1936-cı ildə buranı bitirərək Leninqrad Xarici Dillər İnstitutuna daxil olur və daha sonra Bakıya qayıdaraq Azərbaycan Pedagoji İnstitutunda oxuyur. 1941-ci ildə öz ərzəsi ilə hərbi xidmətə gedən Mehdi əvvəlcə Bakıda qulluq etmiş, daha sonra isə Tiflisdəki piyada hərbi məktəbini əla qiymətlərlə bitirərək leytinant rütbəsi alır. Gənc zabitin ilk döyüş yolu 1942-ci ildə Stalininqrad vuruşmasından başlayır. Ağır yaralanan Mehdi əsir götürülür. Ukrayna, Polşa, İtaliya, Yugoslaviyadakı hərbi əsir düşərgələrinə göndərilən Mehdi qaçmağa müvəffəq olur və partizan dəstələrinə qoşulur. Yugoslaviya Xalq Azadlıq Ordusunun 31-ci diviziyası yanında kəşfiyyat təxribatçı qrup yaradan Mehdi Hüseynzadə sonralar Mixaylo ləqəbi ilə məşhurlaşır. Hələ sağ ikən haqqında əfsanələr dolaşan bu cəsur azərbaycanlının uydurma olmadığı üzə çıxdı və faşist komandanlığı onun başına 400 min İtalyan lirəsi qoydu. 1944-cü il noyabrın ikisi əfsanəvi partizan üçün son əməliyyat günü oldu. Qaritsa şəhəri yaxınlığındakı sursat anbarını patladıqdan sonra geri dönən Mehdi faşist patrolu ilə qarşılaşır. Vitovle kəndində gizlənsə də qeyri-bərabər döyüşdə onlarla faşisti öldürən Mixaylo əsir düşməmək üçün sonuncu gülləsini ürəyinə sıxır. 1957-ci ildə Mehdi Hüseynzadə Sovet İttifaqı qəhrəmanı fəxri adına layiq görülür. İlk sualımız sözsüz ki, onun uşaqlıq, gənclik dövrü barəsində olacaq. Nə deyərdiniz onun gənclik, uşaqlıq dövrü haqqında?
Mehdi Hanifoğlu Hüseynzadə 22 dekabr 1918-ci il Nofanı kəndində anadan olub. 2018-ci ildə anadan olub, yəni İs Şərqin demokratik cümhuriyyətinin övladıdır. Bunun atası Hənifə Hənifəyev, hümmətçi olubdur. Yəni Azərbaycanın müstəqilliyi üçün vuruşan bir insan olubdur və Nərman Nərmanovun silahdaşlarından olubdur. 22-ci ildə rəhmətə gedib, Erşən rəhmətə gedib, az milisiyada işləyibdir. Anasını da çox gənc yaşlarında itiribdi. İki bacısı vardı. Mehdi Hüseynzadə 19 nömrəli 7 il 19 nömrəli Bakı şəhərində orta məktəbdə təhsil alıbdı. Siz fikir verin, görün bunun məktəbin direktoru və ədəbiyyat müəllimi kim olub? Süleyman Sani Axundov. Azərbaycanın böyük pedaqoqu, maarifçisi, ədəbiyyatçısı. Bunun ikinci müəllimi, musiqi müəllimi, Tara Fortepiano öyrədən, Səid Rüstəmov, Azərbaycanın böyük dahi bəstəkarlarından biri. Yəni, yəni bunun ilk formalaşdığı döv, Novxanı, Bakı şəhəri, həmin bu müəllimlər bunun gələcək taleyində böyük rol oynayıblar. Yəni Mehdi Hüseynzadə bunların, yəni ədəbiyyat müəlliminin, bu Səid Rüstəmovun buna tərbiyəsində böyük rol olubdur bunların. Məktəbi qutarandan sonra bu Bakıda rəssamlıq məktəbinə daxil olur. Rəssamlıq məktəbini bitirəndən sonra Leningradda, indiki Sankt-Peterburq şəhərində xarici dillər institutuna qəbul olunur. Yəni orada əsasən fransuz, ingilis, alman dillərini öyrənir. Sonra qayıdır Bakı şəhərinə pedaqoji institutuna. Bu dövrdə onun bir neçə şeirləri çıxır. Təxəllüsü Qürbətzadə idi. Yəni bu hər tərəfli poliglot dediyimiz kimi 5-6 dil bilirdi. Sonradan bu sloven dilində öyrənir, italyan dilində öyrənir. Dillərə qarşı məhəbbəti varmış. Ədəbiyyata dillərə qarşı bunun çox böyük məhəbbəti olubdur. Ancaq mən burada xüsusi bir qeyd edərdim. Bu mövzunu sonra digər qonaqlarımız da davam etdirər. Gördüyümüz kimi onun həm rəssamlıq istedadı olub, həm aktyorluq, dilmanc, tərcüməçi istedadı olub. Bu istedadların sonralar o öz sahəsi üzrə tətbiq edə bilməyib, dinç sahədə tətbiq edə bilməyib, hərbi sahədə tətbiq edib, kəşfiyyatçı kimi aktyorluq sənətindən istifadə edib, dilmanclıq sənətindən istifadə edib, çox dilləri bilməkdən. Ancaq şair istedadı da olub, bircə bax bu şair istedadını o təyinatı üzrə işlədə bilibdir. Eləmi, Nəsir İmam bəy, indi siz davam etdirin mövzunu, onun gənclik və uşaqlıq illəri barəsində. Mən bir faktı əlavə etmək istəyirəm ki, Nail bəyin dediyi bir məsələ əlavə edim ki, o rəssamlıq məktəbində oxuyanda mən onu əvvəlcədən sonradan öyrəndim ki, Məmməd Əmin Rəsulzadənin oğlu Azər Rəsulzadər bir yerdə oxuyublar. Aha, görürsünüz necə qəşəng bir kollektiv. Bunu Azər müəllim mənə özü danışmışdı ki, rəhmətli, mən Qazaxıstana getmişdim Qarakandada. Dedi, biz Mehdi Hüseynzadənə bir məktəbdə oxumuşuq və çox maraqlıdır. Deməli, bunlar rəssamlıq məktəbində oxuduğu vaxtlar sifariş ilə iş götürüb işləyirlər, rəsmişləri. Və bunun müqavirində bunlar həm də pul qazanmağa başlayırlar. Aha. Maraqlıdır ki, bunlar bir işi götürüb işləyirlər. İş qutarana yaxın Məmməd Əmin Rəsulzadənin ailəsini Qazaxıstana sürgün edirlər. Aha. Və Azər Rəsulzadə də sürgünə gedir. Aha. İndi Mehdi Hüseynzadənin vicdanlı bir insan olmasına diqqət yetirin ki, o çətinliklə o ünvanı öyrənir, o pulun Azər müəllimə çatacaq hissəsini göndərir ona. Aha. Göndərir Qazaxıstana çatdırır. Yəni həm də çox halal bir halal insanmış. Bax, bəli, bu da bəli. Var. Mayası halalmış. Bəli, bəli, halal bir insan idi. Eyni zamanda qeyd etmək istəyirəm ki, bəli, Mehdi Hüseynzadə həm də gözəl bir təbi olan bir şair idi. Aha. Onun çox gözəl şeirləri var ki, indi biz birazdan baxda danışacağıq. O dövrdə o legioner həyatı yaşayanda Azərbaycan qəzetində onun çoxlu sayda şeirləri çıxırdı. Aha. Vətən haqqında şeirləri çıxırdı, sevgi, məhəbbət haqqında şeirləri, Xəzər haqqında şeirləri onun çıxırdı, çap edilirdi Azərbaycan qəzetində ki, mən də bir qədər sonra bu haqda geniş məlumat verirəm sizə. Ancaq gəlin onu da unutmayaq ki, Mehdi var. Bir filmdəki Mehdi, bir həyatdakı Mehdi. Siz nə deyərdiniz? Bir qəhrəman əgər kinoda yaşayırsa, bir obraz kimi, real bir obraz kimi, onun həyatdan gələn, mən deyərdim ki, şəxsi keyfiyyətindən irəli gələn səbəblərdəndir ki, yaşayır. Bəli, bax bu ümdə prosesdir və bu ümdə vacib olan bir məsələlərdən biridir ki, Mehdi Hüseynzadənin həyat və yaradıcılığına, bu filmin yaradıcı heyəti çox gözəl bələd olduğundan, ssenari müəllifindən tutmuş rejissoruna qədər, filmin yaradıcı heyətinə qədər bu film mükəmməl alınıb və filmin yarama səbəbindən mən istəyərdim başlayaq danışaq ki, film əsasən ulu öndərimiz Heydər Əliyev cənablarının təşəbbüsü ilə çəkilib və bundan əvvəl biz bilirik ki, 1956-cı ildə artıq
Mehdi Hüseynzadənin həyat və döyüş yolundan bəhs eləyən Uzaq Sahillərdə adlı əsər geniş oxucu auditoriyasına təqdim olunmuşdu ki, bax, bu oxucular arasında artıq bu insanın qəhrəmanlığı haqqında geniş bir məlumat var idi. Və Ulu Öndərimiz bir daha məsələ qaldırdı ki, bu əsər əsasında film çəkilməlidir və bu filmin çəkilməsi də görkəmli Azərbaycan kino rejissoru Tofiq Tağzadəyə həvalə olunur və mən onu da qeyd edeyim ki, əsər çox hörmətli Azərbaycan yazıçısı İmran Qasımova və Həsən Seyidbəyliyə aiddir. Və Tofiq Tağzadəyə bu filmin həvalə olunması da təsadüfi deyildi, çünki Tofiq Tağzadə özü də Neft Kimya İnstitutunun energetika fakültəsinə daxil olmuşdu. Sonra onun təhsili yarımçıq qalır, müharibəyə gedir. 42-ci ildə Stalinqradda vuruşmalarda yaralanır, barmaqlarını itirir. Yəni ordudan təxris olunur və bundan sonra o gəlir 46-cı ildə kinematografiya institutunda təhsil alır. Yəni baxmayaraq ki, onun birinci filmi komediya janrındaydı, amma onun öz yaradıcılığını təsəvvür edin ki, 3 il sonra belə bir ağır filmlə təsdiqlədi. Nə üçün? Onun müharibənin ağrısına, acısına olan bir intiqamı var idi. Onun içində bir yanğı var idi ki, o müharibənin ağrısını göstərməliydi və ona belə bir möhtəşəm əsər təqdim eləyəndə Tofiq Tağzadə belə deyək, ona həm də möhtəşəm qəhrəman lazım idi. Qəhrəman lazım idi və o döyüş bölgəsi, döyüşdə olanda, ön cəbhədə olanda artıq o qadanı, qovğanı gözü ilə görmüşdü. Və bu obrazın daxili mənində, istərsə də onun döyüş yolunda, bu çox peşəkarcasına bunu göstərə bildi. Gəlin belə düşünək. O 7 oğul istərəm adlı filmində 7 qəhrəmanı yığdı. O 7 kişini, erkəyi yığdı. Ancaq ilk erkək, onun yığdığı ilk erkək məhz Mehdi Hüseynzadə idi. Bizim məşhur Uzaq Sahillərdə filminin baş qəhrəmanı. Həmişə yaşayan, həmişə gənc, həmişə vuruşan. O həmişə gənc olacaq. O həmişə yaşayacaq. Çünki virtual əbədi qəhrəmana çevrilib. Bura baxın, bunun sizə heç dəxli yoxdur. Yaxşısı budur, buraxın bu komediyanı. Buyurun. İcazənizlə, cənab. Adımı da bilmək sizin üçün vacib deyil. Hayırlı itlər. Hayır. Bu, real qəhrəman bəs kimi idi. Mövzunu davam elətdirim. Reallıqda isə nələr baş verir? Bu illəri 70 il tamam olur. 1 sentyabr 1939-cu ildə 2-ci Dünya Müharibəsi başlayır. 22 iyun 1941-ci ildə isə Sovet İttifaqı üçün Böyük Vətən Müharibəsi başlayır. Faşist Almaniyası Sovet İttifaqına hücumə keçir. Deməli, avqust ayında Mehdi Hüseynzadə hərbi vərəqə gəlir, bunu hərbiyə çağırırlar. Bu, Tiflis hərbi məktəbində 42-ci ilin əvvəllərinə qədər oxuyur. Deməli, Kəşfiyyat tağımının komandiri. Və oradan da bunları Stalinqrad döyüşlərinə yolluyurlar. Siz bilirsiniz ki, Barbaros əməliyyatına görə, almanların genişlabının əməliyyatına görə 41-ci ilin 22-ci iyunundan dekabr ayında almanlar Moskva ətrafındaydılar. Moskvanın 40 kilometrliyində durmuşdular. Volqa çayının yaxınlarıydı və Mazdokda idilər. Demək olar ki, SSR-nin əsas region Ukrayna, Belarusiya, Kırım hamısı getmişdi və burada çoxlu, çox gərgin döyüşlər gedirdi. Qanlı döyüşlər gedirdi və Kalaçda Stalinqradın ətrafında bir Kalaç deyilən bir məntəqə var. Yaralı vəziyyətdə bu almanlara əsir düşür. Mehdi Hüseynzadə yaralı vəziyyətdə almanlara əsir düşür. Əsir düşəndən sonra deməli bu hərbi əsirlikdə olur. Bilirsiniz, almanlar Sovet İttifaqında olan xalqlardan, etnik qruplardan ibarət hərbi legionlar yaradırdılar. Və Azərbaycan legionu isə həvalə olunmuşdu Məhəmməd Əmən Rəsulzadə, Əbdürrəhman Fətəbəyliyə. Və bunlar əsir düşərgələrinə gedərək oradakı bütün əsirləri həmin öz zülmdən xilas edirdilər. Siz təsəvvür eləyin ki, Məhəmməd Əmin Rəsulzadə, Novxanlı kəndinin sakini, düşür o hərbi səhra düşərgələrinə, bir-bir insanları gəzir, onların biografiyası ilə tanış olur, birdən öz kəndlisini görür. Novxanıdan olan Mehdi Hüseynzadəni. Gəlin belə düşünək ki, onu həmin səhra düşərgələrindən Məhəmməd Əmin Rəsulzadə özü xilas edib. Belə düşünmək olarmı?
və Nəsib bəyin dediyindən də belə çıxdı ki, oğlu ilə də bunun oğlu bir yerdə oxuyublar, dostluq eləyiblər. Aha. Gör tali neçə tərəfdən həmişə birləşirmiş bunlarda. Deməli, bunu hətta uzaq Almaniyada da onları tapır həmin tali. Bəli. İndiki Poltava vilayəti Mirgar şəhərinin ətrafında ilk legionlar yaranır və Cavad Həkimi Cavad Həkimi ilə bu həmin legionda polkovnik İsrafil Bəyov Gəncə üsyanının qəhrəmanlarından birisi 20-ci ildə Gəncədə böyük bir üsyan olmuşdu. Sovetlər onu yatırtmışlar. O üsyanın qəhrəmanlarının biri bunların rəhbəri olur. Deməli, orada kəşfiyyat və əs kəşfiyyat C1 nömrəli şöbədə çalışır. Və bunu bir dəqiqə, yolluyorlar. Bir dənə də əlavə edeyim. Onda belə çıxır ki, Tiflisdə Sovet Hərbi Kəşfiyyat Məktəbini öyrənən Mehdi Hüseynzadə Almaniyada Alman kəşfiyyat üsullarını da öyrənir. Olur kamil kəşfiyyatçı. Həm Sovetin sirlərini öyrənir, kəşfiyyat işini, həm Almaniya bunları özündə birləşdirir. Belə çıxır. Həmir bəy, Sovet vaxtı siz bunu çox gözəl bilirsiniz. Dillər institutu, şərqşünaslıq, bunlar hamısı müharibə zamanı oranın məzunları elə kəşfiyyata dəvət olunurdular. Yəni çox çünmək ki, Leningradda da bu hərbi dərsdən kəşfiyyat keçibdi. Aha. Yəni, bu demək, qanunudur. O, bəli, həm şair idi, həm rəssam idi, həm aktor idi. Ancaq bu istedadlarının çoxsuna ancaq kəşfiyyat sahəsində işlədə bildi. Aktorluğu karına gəldi. Məşhur filmindəki bəzi yerlərə fikir verək. Rəssamlığı da eynən o cür onun karına gəldi. Bir şairliyini istədiyi şəkildə istifadə edə bilib. Gəlin, həmin səhnələrə bir də baxaq. Rəng fırça palitra. Demək rəssamsan. Bəli, rəssamam. Adın? August. Familiyan Renoir, eləmi? Yox, monsieur. August Kraus. Renoir isə məşhur fransız impresyonistidir. Haa, bunu da bilirsən. Monsieur. Çox əcəb. Deməli, August... Kraus. August Kraus. Kraus. Mənim portretimi çəkərsən. Ah, monsieur. Şəkil xoşuma gəlməsə, güllələnəcəksən. İşdir xoşunuza gəlsə, monsieur. Bu rəssamlar niyə hayasız olur, Kraus? Kasıb adamam, monsieur. Belə portret yaratmaq asan deyil. Müharibə hamını bir təhər eləyir. Pardon? Nəsimən bəy, siz davam edin mövzunu. Yəni, bunun postamdakı kəşfiyyat məktəbinə daxil olmağı, oranı bitirməyi bu haqda daha geniş danır. Mən bir məsələyə toxunmaq istəyirəm ki, yəni birincisi, biz bu şəxsiyyətin taleyinə addım-addım yaxınlaşırıq və çox həm mübahisəli, həm Azərbaycan cəmiyyətində mübahisəli qarşılanan məqamlara daxil olur. Nə üçün deyirəm? Çünki mən hələ 90-cı ildən bu mövzudan yazmışam. Bəli. Yəni, bu mövzudan yazanda həmişə problemlərlə üzləşmişəm Azərbaycan cəmiyyətində. Ki, müəyyən qrup insanlar var ki, bunlar qəbul edə bilmirlər ki, Mehdi Hüseynzadə legioner olub. Qəbul edə bilmirlər ki, Mehdi Hüseynzadə necə olub ki, 50-ci illərdə Sovet İttifaqı qəhrəmanı verilib ona. Yəni, Mehdi Hüseynzadənin adı ilə bağlı o qədər qaranlıq məqamlar var ki. Mən düşünürəm ki, bu verilişimiz o qaranlıq məqamlara bir işıq saçacaq. Və insanlarımız nə qədər acı olsa da acı bir faktı qəbul etmək istəyəcəklər ki, və qəbul etməyə də məcburdurlar ki, Mehdi Hüseynzadə Sovet İttifaqı qəhrəmanı deyil. O ad verilib ona, Sovet İttifaqı qəhrəmanı adı. Amma Mehdi Hüseynzadə Sovet İttifaqı qəhrəmanı adının məzmunu daşıyırmı? Mehdi Hüseynzadə Azərbaycan xalqının qəhrəmanıdır və Slovenyanın qəhrəmanıdır. Mehdi Hüseynzadənin apardığı azadlıq mübarizəsi o torpaqda olub. Sovet İttifaqının ərazisində olmayıb ki, belə götürəndə. Ona görə də mən bu fikri bir balaca da inamla demək istəyirəm ki, Mehdi Hüseynzadənin fəaliyyəti ilə bağlı çox qaranlıq məqamlar mövcuddur. Birincisi onu demək istəyirəm. Mehdi Hüseynzadə elə bir mühitdə böyümüşdü ki, bayaq gördünüz, Noxan adını çəkdiniz. O dövrdə, xüsusən 30-cu illərdə, Noxanların hətta sənədlərini qəbul etmirdilər ki, siz Məmməd Adam Rəsulzadənin yerlisisiniz. Özdə Mehdi Hüseynzadə Rəsulzadənin ailəsinə bağ qonşusu olub. Mənə bunu Azər Rəsulzadə danışırdı. Deyirdi, biz onların bağ qonşusu olmuşuq. Yəni, bunların həyatının faciəsini görmüş bir insan olub. Yəni, Mehdi Hüseynzadə də həm də Sovet dövlətinə qarşı bir narazılıq olub. Bu, yəqindir və mən bunu faktlarına sübut edə bilərəm. İkinci bir məqalə, məsələ ondan ibarətdir ki, yenə sual çıxır ortalığa. Mən deməli burada
İndi gətirdiyim sənədləri göstərəcəyəm. Bax, xüsusən bu Azərbaycan legionerlərinin Azərbaycan qəzetini göstərirəm. Bax, bu qəzetdə mən bütün qəzetin nüsxələrinə baxdım. Baxıb gördüm ki, Mehdi Hüseynzadə 1942-ci ildən başlayaraq bu qəzet 42-ci ilin iyun ayının 7-sindən çap edilib. Almaniyada çap edilib, baş redaktoru da Məcid Musazadə olub. Və bu qəzetdə ən fəal iştirak edənlərdən biri Mehdi Hüseynzadə olub. Və diqqət elədim, 1944-cü ilin fevral ayına qədər bu qəzetdə Mehdi Hüseynzadə əməkdaşlıq edib. Təbiidir ki, ondan sonra o, yəqin ki, o partizan hərəkatına qoşulub və bu qəzetin fəaliyyətindən bir qədər aralaşıb. İndi nəyi demək istəyirəm? Mehdi Hüseynzadənin burada çap edilən, əsas onun şeirləri çap edilib, bir də rəsm əsərləri. Bu əsərlərin hər birində Mehdi Hüseynzadənin yaradıcılığında bir azadlıq təşnəsi var. Bir müstəqil Azərbaycan fikri var, istəyi var. Əvvəla, mən bu qəzeti ona görə göstərmək istəyirəm ki, bu qəzetin əsas şüarı o fikirdən ibarət idi ki, biz yalnız Azərbaycanın azadlığı uğrunda mübarizə aparırıq. Və bu fikir Mehdi Hüseynzadənin əsərlərində də öz əksini tapır. Ona görə gəlin belə düşünək, doğrudan da o ilk Azərbaycanlı idi ki, həm də dünya vətəndaşı idi. 7 dili bilirdi. Romanın, Almaniyanın, İtaliyanın, Yugoslaviyanın şəhərlərində çox sərbəst gəzirdi. Özünü bütün xalqların xilaskarı bilirdi. Siz dediniz ki, o ancaq Azərbaycanın Sloveniyanın qəhrəmanıdır. Mən deyərdim, o həm də Avropanın qəhrəmanıdır. O sözsüz ki, Sovet İttifaqı qəhrəmanıdır nəyə görə? Çünki doğrudan da bu adı həmin tarixdə ona veriblər. Ən vacibi, onun barəsində film çəkilib. Bu film özü sözsüz ki, Sovet kinematografının məhsuludur. Yəni, virtual, belə deyək, bəlkə də real Mehdi Hüseynzadə siz dediyiniz kimidir. Xalqın qəhrəmanları təkcə real olmur, həm də virtual olur və burada mən sözsüz ki, sözü sizə kinoşunasa verəcəyim ki, real qəhrəman nədir, virtual qəhrəman nədir kinodakı. Mən onu qeyd eləmək istəyərdim ki, hər insan özü ayrı-ayrılıqda bir dünyadır. Əgər onun intuisiyası güclüdürsə, onun daxili aləmi həddən artıq inkişaf edibsə, biz indi biraz əvvəl Mehdi Hüseynzadənin nə qədər güclü savada, intellektə malik olduğunu vurguladıq ki, o nə zaman olur olsun, bütün bu bacarığını biruzə vermək üçün bir səbəb axtarırdı. Bilirsiniz, müharibə haqqında... Bax, Sfirverin nə qədər ziddiyyətlidir. Bədii qəhrəmanın, ümumiyyətlə böyük bədii qəhrəmanın həmişə ziddiyyətli olur. Həm faşizm tərəfində vuruşub Almaniyası, həm Sovet ordusu tərəfində vuruşub. Yəni, ziddiyyətləri özündə birləşdirib, axırda son qərarını verib, son qərarında faşizmə qarşı vuruşub. Yəni ki, biz onu boynumuza almalı. O, Alman snayperi tərəfindən vurulub, öldürülüb. Yəni, elə olmayıb. Bu, Wehrmacht-ın zabiti olub. Deməli, Türkistan legionuna batalyonlar vardı. 809, 806, 804. Özdə adlarına baxın. Aslan, İgid, Qorxmaz, Cavad xan, Bozqurt. Deməli, orden bunlar tərtib eləyirdi. Azərbaycan istiqlaliyyəti. Bozqurt ordeni. Yəni, bunların əsas məqsədi bu ideoloji iş aparıbdır. Yəni, materialları tərcümə eləyib, kinoları tərcümə eləyib. Radioda işləyibdi, qazet çap elətdiribdi. Bunun əsas məqsədi, bunların əsas 43-cü ildə də siz bilirsiniz ki, Berlində qurultay keçirilir. Məmməd Əmin Rəsulzadə, Ceyhun Hacıbəyli, Abdurrahman Fətəliyevli, bunlar Azərbaycanın məsələ qoyurlar Rosenbergin qarşısında, Alman hakimiyyətinin qarşısında Azərbaycanın tam müstəqilliyini bunlar istəyirlər. Bunlar üç rəngli bayrağla gəlirlər. Yəni, Mehdi Hüseynzadə ideoloji işlə məşğul olubdur. Yəni, kəşfiyyat, əks-kəşfiyyat, diversant, məsələn, bunlar dərs keçiblər Potsdamda. Əsas bunun işi bu olubdur. Yəni, radio ilə, təbliğat işi ilə məşğul olubdur. Sonra bunlar, deməli, Mussolini ki, həbs edilirlər, dövlət çevriş olur. Petro Badalini, İtalyan generalı, müttəfiqlərin, Anglo-Amerikan qoşunlarının tərəfinə keçəndə bunları Poltavadan keçirdirlər, Ştransdan bunları keçirdirlər İtaliya, Udine şəhərinə. Udine şəhərində də, indiyin özündə də İtalyanlar bir abidə qoyublar. Güllələnmiş mağollar. Kimdir o mağollar? Onlar Azərbaycanlılar mağol deyirlər. Biz Azərbaycanlılara bəli, orada 60-a yaxın Azərbaycanlı bir güllələndir. Bir dəqiqə, Mehdi Hüseynzadə də mağol deyirdilər onlar. Bəli. Maraqlıdır. Deməli, ilk dəfə o Petro Betalino ki, müttəfiqlərin tərəfinə keçir.
Türkistan legionu, bütün legionlar hamısı köçürülür İtalya sərhədindən. Özdə siz bilirsiniz, onlar Tanganroqa gələndən sonraki Mirzəfər Bağırov Çeçenləri, Balkarları, Qaraçaylıları Kazakstana köçürdəndə Azərbaycan məsələsi də qalxmışdı. Çünki Türkiyə Almanya müttəfiqi idi. Türkiyə müharibə qoşula bilərdi, əgər Stalinqrad yıxılsaydı. Və Azərbaycan məsələsi də var idi. Və Mirzəfər Bağırovun böyük zəhməti ondan ibarətdir ki, Stalini başa saldı, həm də Stalin gücü də tuta bilmədi. Çünki Azərbaycan Çeçenistan boyda deyildi, İngişeti boyda, Azərbaycan böyük ərazi idi və 3 milyon 400 min əhalisi var idi. Buranı köçürmək də çətin idi. Yəni Azərbaycan və Stalinqrad da yıxılmadı. Və Azərbaycan Kazakstana Çelinoqradsk oblast deyilən bir yer var. Ora köçürülməlidir. Onun qarşısı alındı. Mən və həmin zaman görə, Taganrok diviziyası yarandı. Yox, görün deyim də nəyə görə. Məsələ onda idi ki, doğrudan da Azərbaycan legionerləri Taganrok tərəfində, Şimali Qafqaz tərəfində, Şimali Qafqaz xalqlarını bir-bir azad edirdilər, belə deyək. Bir gülləsiz. Bir gülləsiz. Bu əməliyyatın da başçısı Fətəli bəy Abdurrahman Fətəlibəyli Düdənginski idi, Maykopun alınmağı Malçik, Çeçenisi, hamısı onun Keberda adına, ancaq qarşısında 416 sayılı Azərbaycan diviziyasını gördükdə Bakıdan gəlmiş onlar Sovet imtina eləyirlər, vuruşmurlar Sovet ordusu tərkibində onlar vuruşmağa imtina eləyirlər və burada necə deyirlər Mehdinin də taliyi dəyişir bir çox başqalarının da taliyi dəyişir bunlar qərb cəbhəsinə yollanır bunlar gedirlər Qərb cəhbəsində. Mən yenə də deyirəm, yenə də sizə Şəhli xanım üzümü tutacam. Biz filmə qayıtmalı olacaq dəfələrlə. Siz görürsünüz də filmdə, o həm adam oğurluğundan da məşğul olur. Orada o, bilirsiniz necədir, həm partlayışlar, həm məsələn orada bir varlı bir insan qida məhsulları göyə gətirirmiş. Filmə bir diqqət etsək, onu göstərəlim. Sən heç qorxma. Biz quldur deyilik. Partizanların ərzaqı qurtarıb. Amma biz elə edəcəyik ki, partizanlar tox, faşistlər ac qalsın. Başa düşdün? Bildim. Ha, vəssalam. Konservlər, makaron, Kominsk ambarlarında vardır. Franskini özü məsləhət görübdür ki, qiymətlər qalxmayınca heç kimə bıraxılmaz. Anlamıram. Telefona toxunmayın. Necə? Dəstəyi öz yerinə qoyun. Stoldan çəkilin. Seyfi açın. Tez ol. Seyfin yanına çəkilin. Yəni bu səhnə elə bir sürü belə quldurluq əlamətidir. Həm orada partlayışlar gedir, həm kəşfiyyatçılıq gedir. Və bunlar hamısı doğrudan mı həqiqətdir? Bilirsiniz necə? Mehdi Hüseynzadə uşaqlıqdan... Elə bir az əvvəl Nail müəllim də vurğuladı, Nusret müəllim də vurğuladı ki, teatra, sənətə həddən artıq marağı olub, ədəbiyyata marağı olub, Mehdi Hüseynzadə torpaq adamı olub, Novxanda doğulub. Bilirsiniz, nə qədər insanın düşüncəsi ona imkan verir ki, vətəndaşlıq vəzifə borcunu yerinə yetirsin. Amma onun ürəyi torpağa bağlıdırsa, vətənə bağlıdırsa, o vətəndaşlıq borcundan... istifadə, bilirsiniz necə çıxış eləyir. Mehdi Hüseynzadə bütün intuisiyasını, bütün istedadını səfərbər elədi sırf insani duyğularından irəli gələn səbəblərdən vətənini xilas eləməyə, məsəl üçün deyək ki, insanlığı xilas eləməyə. İndi siz qeyd eləyirsiniz ki, real qəhrəmanıydı. Hər real qəhrəman da virtual qəhrəmana çevrilə bilmir axı. Mehdi Hüseynzadənin müsbət şəxsi keyfiyyətləri imkan verdi ki, onu virtual qəhrəman olaraq geniş tamaşaçı auditoriyasına sevdirsin. Bax, 1958-ci ildə film ekranlara çıxdı. 1959-cu ildə Kiyevdə keçirilən Ümtifaq kino festivalı diploma layiq görüldü. Çox gözəl göstərici idi ki, həmin illərdə Azərbaycan kinosu artıq özünün intibah dövrünü yaşayırdı. Hətta mən sizə deyim ki, filmdə işlənən Qara Qarayevin musiqisi də xüsusi olaraq medal almışdı. Bəli, ikinci mükafata layiq görüldü. Ancaq təbii bilirik ki, əslində birinci mükafata layiq görülməli idi. Çünki həmin illərdə Əyalət Kinostudiyası nəzəri var idi. Moskva Dövlət Kinematografiya Komitəsi tərəfindən. Amma yenə də bütün dünya qəbul elədi bu filmi. Ona görə ki, filmin uğuru ondan ibarət idi ki, filmə qoyulan büdcədən dəfələrlə artıq film gəlir əldə elədi və 50-dən artıq ölkədə çox böyük uğurla satıldı, yəni kino prokatlarına artıq paylanmışdı və hətta mən onu da qeyd eləmək istəyərdim ki, yəni filmin yaradıcılarının özü müsahibələrində çox fəxrlə qeyd eləyirlər ki, biz Almaniyanın özündə filmin premyerasında iştirak eləyəndə, yəni orada artıq filmin plakatları artıq Almaniyanın şəhərinin küçələrini bəzəyirdi. Bu öz
özü fəxr edici bir nüansdır, fəxr edici bir məqamdır və filmin çəkilişləri Riqada gerçəkləşib və filmin çəkilişlərinin bax belə uğurlu alınması üçün məxsusi olaraq xalq rəssamları Cəbrail Əzimovun, eyni zamanda Kamil Nəcəfzadənin adını xüsusi olaraq vurğulamalıyam ki, filmin interyerləri, eksteryerləri məhz bu insanların sayəsində bax belə doğru düzgün olaraq seçilib ki, bilirsiniz burada həm aktyor ifası, aktyor ansamblı doğru olaraq seçilib. Burada xalqlar dostluğu çox doğru, düzgün olaraq vurğulanıb. Sadəcə olaraq filmdə 3 azərbaycanlı aktyor çəkilib ki, görkəmli Azərbaycan teatr rejissoru, kino aktyoru Adil İskəndarov və Murad Yegizarovun ilk işidir bu filmdə və eyni zamanda biz epizod rolların mahir ifaçısı kimi tanıyırıq. Tələt Rəhmanov bu filmdə çəkilib, amma yenə də deyirəm ki, bu filmdə epizod rolların ifaçısı belə filmin aparıcı rol aparıcı qüvvəsi kimi təqdim olunub. Bu da təbii ki, rejissorun peşəkarlığından yəni hətta mən sizə bir şey də xatırladım ki, Riqada filmi çəkilərkən sözsüz ki, Alman zabitlərinin formasında bir çox aktyorlar küçəyə çıxırmış, o dövrü elə bir yenidən dirildirmişlər, divarlarda Alman dilində yazılar yazılmış, Riqa cəmaatı qorxuya düşüb. Onlara elə gəlib ki, 40-cı illərin əvvəli faşist işğalı dövrü yenidən bərpa olunur. Doğrudan da xalq arasında bir xof başlayıb. Bunu olub mu belə əhvalat? Eləmi olub? Yox, xof olmayıb. Mən onu qeyd edərdim ki, insanlar böyük məhəbbətlə bu çəkiliş meydançalarına yığılıb baxardılar və xüsusilə də filmin başrolunun qəhrəmanı Mixailo obrazına Mahir İfaçıdan, o da Şaşıqoğlu. Mən deyərdim ki, elə filmin çəkiliş meydançasında belə tamaşaçılar valeh edirdi. Ona görə ki, Tofiq Tağızadənin kəşfi idi. Noda Şaşıqoğlunu kinoya gətirmişdi. Çünki həmin illərdə Moskva teatrında Noda Şaşıqoğlu komediya və dram aktyoru kimi çalışırdı və artıq Tofiq Tağızadə onu kinoda ciddi rolların Mahir İfaçıdan kimi təqdim etdi ki, sonra biz bu filmdən sonra Matteo Falcone deyək ki, Əziz Dost digər filmlərdə yaxşı, gördük. Burada qayıdaq biz bu virtual Mehdini, Nodar Şaşıqoğlu'nun ifa etdiyi virtual Mehdi Hüseynzadən qoyaq kənara, qayıdaq real Mehdiyə. Niyə görə 1944-cü ilin fevralında, məncə fevralın 6-sında Mehdi Hüseynzadə o həmin həkim Cavad Həkimi ilə birlikdə Wehrmacht sıralarını tərk edir, keçir Yugoslav partizanlarının, İtaliya partizanlarının tərəfinə. Nəyə görə, nə baş vermişdir? Bilirsiniz, Həmid bəy, məsələ bundan ibarətdir ki, Mehdi Hüseynzadə ziddiyyətli şəxsiyyətdir. Necə ola bilər ki, legioner olan bir adam, özdə az bir müddət yox, təxminən 2 ilə yaxın bir müddətdə legioner paltarı geyinən, legioner olan bir şəxs, Sovet İttifaqı qəhrəmanı adına layiq görülür. Necə olur ki, Fətəli Bəyli Düdəngiskidə o paltarı geyinir, 54-cüdə onu öldürürlər. Bəli. Necə olur ki, bu paltarı Mehdi Hüseynzadə geyinir, ona Sovet İttifaqı qəhrəmanı adı verirlər. Aman Allah. Yəni, ona deyim, indi biraz ona yaxınlaşaq ki, bax bu məsələlərin kökü nədədir, mən yenə deyirəm. Nədədir? Mehdi bizim üçün sevimli bir insandır və bir qəhrəmandır. Amma bu qəhrəmanın biz biraz daxilinə doğru yaxınlaşaq, şəxsiyyətini açıqlayaq. Məsələ bundan ibarətdir ki, bunu açıqlamalıyıq biz. 1941-ci ildə, avqust ayının 16-sında Stalinin əmri vardı. 270 saylı əmr vardı. Həmin əmrə əsasən Mehdi Hüseynzadə vətən xaini idi. Necə ola bilirdi ki, Stalinin verdiyi əmrə əsasən vətən xaini olan Mehdi Hüseynzadə 50-ci illərdə Sovet İttifaqı qəhrəmanı adını aldı. İkinci bir məqam ondan ibarət idi ki, Mehdi Hüseynzadə Potsdamda, Almaniyada Potsdamda 1942-ci ildə 3 aylıq kəşfiyyat məktəbində oxumuşdu Almanların və tərcüməçi işləyirdi. İndi mən burada qeydlərimə baxdım. Deməli, Alman dilində filmləri gedirdilər hərbi düşərgələrdə, göstərirdilər. Mehdi Hüseynzadə də onları sinxron tərcümə edirdi hərbi əsirlərə, legionerlərə. Yəni, gözəl bilirdi Alman dilini. Amma mən demək istəyirəm ki, nə üçün Mehdi Hüseynzadə Sovet dövlətinə qayıtmadı, geri qayıtmadı? Birincisi, ona görə ki, Mehdi Hüseynzadə Sovet rejiminə nifrəti vardı Mehdi Hüseynzadənin. Bu birinci səbəbidir. İkinci səbəb ondan ibarət idi ki, Mehdi Hüseynzadə Sovet rejiminə qayıtması üçün heç bir hüquqi əsas yox idi. Çünki o qayıdan kimi onu ya güllələyəcəkdilər, ya da qətlə yetirəcəkdilər. General Kaçalov, deməli, itkin düşür. Belə xəbər deyirlər ki, bəs bu adam əsir düşüb. Bunu vətən xaini elan edirlər. Cəmi bir neçə müddətdən sonra gedib tankın içində onu yanmış vəziyyətdə tapırlar. O qərarı bir də geri götürürlər. Yəni, belə bir münasibət vardı bu əsir düşən insanlara. Nəhayət, onun üzərinə qayıtmaq istəyirəm ki, Mehdi Hüseynzadənin partizan hərəkatına gedib qoşulması
əslində Mehdi Hüseynzadənin bir xilası idi. Əgər Mehdi Hüseynzadə bu hərəkətə qoşulmasaydı, Mehdi Hüseynzadəni tamamilə acınacaqlı bir aqibət və tale gözləyirdi. Və Mehdi Hüseynzadə heç bir vaxt qəhrəman kimi olmayacaqdı. Mehdi Hüseynzadə hətta Fətəli bəy Düdəngizki də olmayacaqdı. On, yəqin ki, onu da faciəli həyat gözlü, yəni o faciədən qaçmadı. Yəni siz deyirsiniz ki, Mehdi Hüseynzadə qaça bildi, Fətəli bəy Düdəngizki ondan qaça bilmədi, onun məşhur qətli 1954-cü ildə. Buyurun. Həmid bəy, deməli hələ bunlar Mirqaradda olanda, Poltava ətrafında olanda, legionlar təzə yarananda, 60-a yaxın legioner təzdəndən bu tərəfə keçirlər. Sovet tərəfinə. Sovet tərəfinə keçirlər, partizan dəstəsi yaradılar Kırımda. Partizan dəstəsinin adına qoyulur Mirzəfər Bağırov adına partizan dəstəsi. Amma yenə o da bunları xilas eləmədi. Başa düşürsünüz, bunlar gələndən sonra bunlar yenə bunları dediyim ki, nəsbə deyəcəm, 270 nömrəli əmr vardı Stalinin. Bəli. Əsir düşənlər vətən xaini elan olunurdu, güllələnirdilər, həbs edildilər və ailələri də həbs olunub sürgünə gedirdilər. Yəni belə bir təhlükə. Bunun hardasa biraz vaxtı orada gətirdi ki, bu Sloveniya İtaliyada. Orada siz bilirsiniz, 2-ci dünya müharibəsində deməli Azərbaycandan 130 Sovet İttifaqı qəhrəmanı var. Hı. 130 681 Azərbaycan vətəndaşı Böyük Vətən müharibəsində iştirak edib. 1300 mini 681 min 681 min Azərbaycan vətəndaşı 300 min həlak olubdu. Bəli. 2-ci dünya müharibəsində 40 dövlət iştirak edibdi. Bu indiki dünyanın 80%-idir. Yəni, Filipindən tutmuş, Fransiya qədər, Çinə qədər hər yerdə müharibə gedirdi. Dünyanın 60-65 milyon əsgər və dinç əhali ölübdü 2-ci dünya müharibəsində. Bu katastrofadır, yəni bu ən böyük faciədir. Bundan böyük faciə yoxdur. Və bu Stalingradda nələr görübdü onu bir Allah bilir. Yəni, 2-3 ay ərzində almanlar Brest-dən gəlib çıxmışlar Volqa. Sahinin ətrafında. Moskvanın 40 kilometrliyində idi. Bunlar, deməli, bundan qabaq belə bir cəhd olmuşdu. Deməli, 3-4 Azərbaycanlı xəbər vermişdi İtalyan partizanlar polkuna Garibaldiyə. Ki, belə bir almanlar vermaq əməliyyat hazırlayıblar. Və o deşifrə olunmuşdu, onunla güllələnmişdi həmin Azərbaycanlılar. Bu ikinci cəhdinə bunlar Cavad Həkimi ilə orada Aleksandr deyilən bir Sloveniyada vətəndaş olub, deyilənə ki, o Angelika'nın qardaşıdır, o filmdə Angelika var, onun əsl adı Savadır. O qızın adı Savadır, Aleksandrın bacısıdır. Onun vasitəsilə bunlar partizanlarla əlaqə girirlər və partizanlar da bunu həmin dəqiqə götürmürlər, partizanlar çox gözəl bilirlər. Və siz baxın, SSR 20 milyon itiribdi, Almanlar 10 milyon, Polşa 8 milyon, 5 milyon, Yugoslaviya 1 milyon 800 min. 16 milyonluq Yugoslaviya 1 milyon 800 min adam, itki verib. İtki veribdi. Fransa 500 min, İngiltərə 350, Amerika 300 və Azərbaycan 300 min. Siz statistika, yəni bir rəsmi statistikadır. Siz statistikaya fikir verin. Yugoslaviya 1 milyon 800 min itki veribdi. Və Yugoslavlar bunları ilk növbədə ən çətin əməliyyatlara yollayıblar. Yəni, bunların geriyə yolları yoxdur. Onlar da çox gözəl bilirdi. Olarmı burada mən balaca bir haşiyə çıxım? Məsələ ondadır ki, Uzaq Sahillərdə filmi həm də tədris filmi idi. Yəni, milyonlarla xərc buraxılıb bu kəşfiyyat filminə. Bu, eyni halda kəşfiyyatçılar məktəbində, mən belə işitmişəm, tədris vaxtı göstərilərmiş gənc kursantlara, deyilərmiş bu filmdə siz nə anladınız? Burada bir sir var. Həqiqətən o filmin bir sirri var. O sirri mən verilişimizin axırında açacağım və onda biz biləcəyik ki, əslində Mehdi Hüseynzadə həqiqətdə kim olub, nəyib. Ancaq yenə də deyirəm ki, bax bu məşhur film öz canında xüsusi bir sir gizləyib. Bütün Baharın 17 anında da elə sir var, digər filmlərdə də elə film var. Hətta bugün Amerikanında casuslar barəsində, keşfətçilər barəsində çəkdiyi filmlərdə bir gizlin olur. Və kimsə onu tapa bilirsə, o xüsusi məktəblərdə onu çox qabağa çəkirlər. Mən yenə də qayıdıram o filmdən reallığa 1944-cü ilə. Nəyə görə Mehdi Hüseynzadənin bax bu aktyor istedadı, rəssam istedadı, dilmanc,
tərcüməçi istedadı, Azərbaycan qeyrəti Yugoslaviya İtalyan partizanlarına bu qədər lazım oldu. Sizə niyə görə, xanım? Bu sual sizədir. Niyə görə bax bu insan Azərbaycandan gəlmiş, ümumiyyətlə çox uzaq olan o mühitdən bir insan birdən-birə Yugoslav İtalyan partizanlarına bu qədər xoş gəldi? Əslində baxsan, Mehdi Hüseynzadə Azərbaycanda daxilini yetişdirib getmişdi Yugoslaviya. O sadəcə olaraq Yugoslaviya əsirlikdən qaçıb getdi. O Yugoslavlar üçün sanki bir, bilmirəm, göydən düşmüş bir, mən nə deyərdim ona, xoşbəxtlik oldu ki, Yugoslav xalqı üçün ki, o kəsində... Xilaskardır da, adı da Mehdi. Bəli, adı xilaskar, da Mehdi. Bəli, sadəcə olaraq Yugoslav xalqının bəxti gətirdi həm ki, həm də şəhiddir, kəşfiyyata Hüseyn qoşuldu. Adı da. Bəli, eyni zamanda ki, bu əks kəşfiyyat şöbəsindəki Almanlar Mehdi Hüseynzadəni hazırlamışlar, artıq orada Almanların öz taktikasını özlərinə qarşı yeridirdi ki, yəni burada sürsat anbarları partladılırdı, hərbi eşalonları partladırdı. Yəni artıq peşəkar səviyyədə Yugoslavların köməyinə gəldi. Bu da təbii ki, Yugoslavların uğuru oldu. Amma Azərbaycanlı oğlu kimi hər zaman yoxluğunda belə Azərbaycan xalqına qürur verici bir addı Mehdi Hüseynzadə. 50 ildən artıqdır ki, bu filmə baxılır. Gənc nəsillər baxır. Düz Azərbaycan kinosuna hərdən deyərdim ki, yuxarıdan aşağı nəzərlər olur, amma mən yenə də deyirəm 20-ci əsrin birinci yarısında, ikinci yarısında çəkilən elə filmlər var ki, dramaturji monumentallıq baxımından, eyni zamanda insanların yüksək mənəvi keyfiyyəti daşıyıcısı olduğu baxımından, bax, biz həmişə Azərbaycan kinosunun belə bu cəhət yüksək mənəvi dəyərləri özündə əks etdirməsi üçün əks etdirdiyinə görə həmişə fəxr eləyirik. Məsələn, Mehdi Hüseynzadə xarakteri idi. Kinoya xarakter lazımdır. Müharibə haqqında bir çox filmlər çəkilir. Sənədli filmlər çəkilir, bədii filmlər çəkilir. Amma hər bir film yadda qalmır axı. Mehdi Hüseynzadə çəkildiyi filmdə batal səhnələri göstərməyə gərək qalmadı. Çünki bu xarakter, bu obraz artıq özündə qəhrəmanlıq mücəssiməsi idi. Qəhrəmanlığı göstərirdi ki, bir insan minlərlə zülmə, zalıma qalib gələ bilər. Bir insan öz torpağında qız gəlini evsiz qoymamaq üçün, ərsiz qoymamaq üçün canını düşmənə sipər çəkə bilər. Əsl ər idi, ərən idi. Bu bəs deyilmi? Azərbaycan kinosunun hər zaman baş ocağıdır. Həmid bəy, sizin sualınıza cavab olaraq, deməli, Kalaşdan axırıncı məktubu ki, Stalinqrad ərafından o batısına yazıbdır, böyük batısına. Orada o hazırdı ölməyə. O məktubunda göstərir ki, o ölümdən qorxmurdu. O özünü ölümə hazırlamışdı, qəhrəmancasına. O bacısına yazır ki, mən qəhrəmancasına həlak olacağım və siz ömür boyu başınızı diş tutasınız və məndən fəxr edəsiniz. Bu, Stalinqrad ətrafındakı axırıncı məktubunda, bacısına məktubunda özünü göstəribdir. Yəni, hətta orada belə bir qeyd var, siz mənim barəmdə hələ eşidəcəksiniz. Yaxşı, gəlin, gələk məsələnin digər tərəfinə də. Çünki biz bilirik ki, o siz dediyiniz kimi, o vətən xaini elan edilmişdi. Mən bildiyimə görə 1946-cı ilin 5 martında axtarışa da elan edilib, belə bir iş açılıb, 190 sayılı. Ancaq necə oldu ki, bax, bu sənədlər birdən-birə gənc kəşfiyyatçı Heydər Əliyevin əlinə düşür və doğrudan da Heydər Əliyevin məsəyi nəticəsində həm bu İmran Qasımovla digər müəllif Həsən Seyid Beyli bu povesti yazırlar, roman deməzdim, povesti yazırlar, həm bu film çəkilir. Ümumiyyətlə, necə olur bu baş verir, kim bu haqda danışmaq istərdi, kim, necə oldu Heydər Əli, bax, bunu doğrudan da belə üzə çıxartdı, bəraət verdi belə. Müharibə qutarandan sonra, bilirsiniz, may ayında, 2-ci dünya müharibəsi qutar, 46-cı ildə siz dediyiniz kimi buna iş açılır. Cinayət işi, axtarış. Cinayət işi, axtarışa verilir. Yəni, bu axtarışa verilir, birinci axtarışa verilir. Bu vaxt Josip Broz Tito, Marshal, Yugoslavianın Milli Azadlıq Hərəkatının başçısı, Yugoslavian prezidenti, bu haqda Sovet hökumətinə məlumat verir. Və bununla da Mehdi Hüseynzadə barəsində. Palmira Taliati, İtaliya Komünist Partiyasının başçısı. 48-ci ildə Broz Tito ilə Stalin arasında böyük mübahisələr düşür və Palmira Taliati arasında. İndi biz biraz qabağa keçdik, çünki lejionər həyatından Nəsib bəy danışmalıdır, sonra Sloveniyada döyüşlə Tres məsələsi var burada. Yox, biz danışaq ki, necə oldu Heydər Əliyev? Deməli, ilk dəfə 51-ci ildə General-Mayor Yemelyanov belə bir xidməti məktub yazır. Yəni, bu sənədlər var, Azərbaycan Milli Təhlükəsizlik Nazirliyində saxlanılır. Mehdi Hüseynzadə təzdəndən
işi araşdırılsın. Çünki bunun haqqında məlumatlar, yeni məlumatlar gəlibdir. Tək legioner haqqında yox, Yugoslaviyadan, İtalyan, Sloven komünistlərindən bunun haqqında belə bir məlumatlar gəlir. Və bu məsələlər, bu məktub gedir İmam Mustafayevə. İmam Mustafayev göstəriş verir, Azərbaycan Mərkəzi Komitəsinin katibi. Bu materiallar yollanılır Moskvaya. Moskva bunları qəbul eləmir. Deyir, kifayət qədər material yoxdur. Materiallar geri qaytarılır. 55-ci ildə ikinci dəfə bu vaxtı Heydər Əliyev Azərbaycan Dövlət Təşkilatçı Komitəsində Əskəşvət İdarəsində çalışırdı. Materiallar düşür Heydər Əliyevin əlinə. Heydər Əliyev rəhmətlik bu işi axırına qədər öyrənir. Deməli, Yugoslaviya ilə əlaqə girirlər. SSR-i Xarici İşlər Nazirliyinin vasitəsi ilə Yugoslaviya xüsusi xidmət orqanlarından materiallar gəlir. Həmin o materialların bir çoxu bu dəqiqə Azərbaycanın Milli Təhlükəsizlik Nazirliyində saxlanılırlar. Deməli, o işi hazırlayıb verirlər Moskvaya. Və bu vaxtı Moskvada 56-cı ildə Sokolovun bir məqaləsi çıxır. Krasnı Zvezdədə. Qazetdə. Qazetdə. Hərbi qazetdə. Və hərbi qazetdə Partizanski Geroy. Belə bir məqaləsi çıxır. Qəhrəman partizan. Qəhrəman partizan. Hı. Qəhrəman partizan. Ondan sonra bir məqalə də çıxır. Ondan sonra, deməli, 56-cı ildə, 56-cı ildə məsələ qaldırılır, buna Sovet İttifaqı qəhrəmanı adı verilsin. Yəni, bütün bu materialları Heydər Əliyev işləyibdir. 50-ci ilin ortalarında rəhmətli Heydər Əliyev işləyibdir. Və dəfələrlə bu öz çıxışında onu qeyd eləyibdir. 57-ci ildə bildiyimiz kimi də buna Sovet İttifaqı qəhrəmanı verirlər. Aprel ayında sonra və sonra film çəkilir. Sonra film çəkilir. Və yenə də Heydər Əliyev İmran Qasımovu Yazıçılar İttifaqından dəvət eləyir, ondan söhbət eləyir, materiallarla tanış edir və bütün o materialları ona verilir. İmran Qasımova sonra deyildiyi kimi, xanım dediyi kimi Seyid Vəli ilə onlar ssenari hazırlayırlar və belə bir gözəl film hazırlanır. Demək, bu hər cəhətdə həm real qəhrəmandır, həm virtual qəhrəmandır, həm kino qəhrəmandır və Nəsiman bəy, bu necə, doğrudan necə olur ki, bax, bu Sovet İttifaqı qəhrəmana adı alır, siz bayaq toxundunuz, ancaq bu cür keşməkeşli biografiya sahibi ola-ola. Nəyə görə? Doğrudan da Mehdi Hüseynzadə maraqlı bir şəxsiyyət olub. Mən. Həm tərcümə sənətini danışdıq, bədii sahədə kifayət qədər təcrübəsi olub, şeirlər yazıb, gözəl rəssam olub Mehdi Hüseynzadə. Yəni, o, bax, bütün bu keyfiyyətlər onu bir qəhrəman kimi ortalığa qoyub. Məsələn, mən indi burada baxıram, Azərbaycan qəzeti var, onu biz göstərək. Bəli. Məsələn, Mehdi Hüseynzadənin çəkdiyi rəsm əsərləri var. Görsünüz, necə gözəl əsərlərdir. Nədir orada? Mən burada görmürəm. Kimin şəklidir o? Burada, deməli, Azərbaycan qəzetinin ədəbiyyat səhifəsidir. Burada bir saz çalan bir Azərbaycanlı xanımın rəsmini çəkib burada. Yəni görünür, çox gözəllik idealı belə olub. Bəli. Sonra buradan yenə də onun bax çəkdiyi rəsm əsərini göstərim. Bura baxın. Bax, bizim üç rəngli bayrağımızın şəklini çəkib burada rəsmi. Mehdi. Bəli, Mehdinin çəkdiyi rəsm əsərlərdir. Yəni demək istəyirəm ki, bu o qədər bəli, bu o qədər maraqlı bir doğrudan da insan olub ki, Mehdi Hüseynzadənin məsələn mən burada şeirlərinə baxıram. Gözəl şeirləri olub. İstəyirəm onun bir bənd oxuyum. Yəni oxuyum. Vətən həsrətli gözəl bir şeirləri var burada. Onu mən burada oxumaq istəyirəm. Gənclik həyatıma qədəm qoyunca gəzmədim suyunda, mən də doyunca. Qurbanı olaydım sahil boyunca. Çünki o Xəzərin vurğunuyam mən. Yəni, Xəzər haqqında onun çox belə həsrətli gözəl şeirləri var. Mən də demək istəyirəm ki, Mehdi Hüseynzadə doğrudan da maraqlı bir insan olub, maraqlı bir şəxsiyyət olub. Mən buradan yenə də bir sənət göstərmək istəyirəm. Çünki bu çox vacib sənətdir. Bu insanların hamısı, mən xahiş edirəm, yenə ekran göstərsin. Bax, bu amal uğrunda mübarizə aparıblar. İndi mən yenə sualınıza cavab verəcəm. Oxuyuram o sözləri. Biz yalnız və yalnız istiqlalımız üçün hərb edirik. Bizi bu müqəddəs məfkurədən vaz keçirəcək heç bir bəşəri qüvvət yoxdur. Onlar bu şüarına mübarizə aparırdılar. Bizi bu müqəddəs vəzifədən vaz keçirəcək heç bir bəşəri qüvvət yoxdur. İkinci bir tərəfdən biz bayaqdan almanlarla, faşizmlə bəzi məqamları bəzən yaxınlaşdırmaq istəyirik. Bu da ayrı-ayrı anlaşılardır. Mehdi Hüseynzadə heç bir almanlara qarşı vuruşmayıb. Mehdi Hüseynzadənin vuruşduğu rejimləridir. Mehdi Hüseynzadə sevmirdi və qəbul etmirdi bolşevizm rejimini. Mehdi Hüseynzadə sevmirdi faşizm rejimini. Mehdi Hüseynzadə xalqları sevirdi.
xalqların azadlıq mübarizəsini sevirdi. Çünki 1943-cü ildə Məmməd Əmir Rəsulzadə Azərbaycan legionerlərinin qarşısında çıxış etdi. Mehdi Hüseynzadə də orada idi. Bəli. Orada çıxış etdi və bütün legionerlərə müraciət etdi. Bax, buradan başlayır hamısı. Dedi ki, öz xalqlarının azadlığı uğrunda mübarizə aparan xalqlara qarşı siz heç bir vaxt vuruşmayın. Çünki bəzən almanlar bu legionerləri cəlb edirdilər. Məsələn, Polşada baş verən üsyana azərbaycanlıları cəlb etmişdi, azərbaycanlılar iştirak etmədilər. Sonradan palyaklar azərbaycanlıları gülçəklə qarşılamışdılar. Yəni demək istəyirəm ki, bax, Rəsulzadənin oradakı o çağırışı, yəni öz azadlığı uğrunda mübarizə aparan xalqlara qarşı siz heç bir vaxt vuruşmayacaqsınız. Yəni müharibə faciədir. Yəni müharibədə xainlər də olur, müharibədə qəhrəmanlar da olur. Və bir məşhur Karanti surəti, məsələn, Mehdi Hüseynzadənin filmdəki o cəsus Karanti ilə olan söhbəti çox maraqlıdır. Və mən sizə deyim ki, filmin canında olan sir məhz bax bu səhnədə özünü göstərəcək. Karanti ilə bağlı olan bir səhnədə. Verək o səhnəni. Danışan M5-dir, Cənab Şulçu. Cənab Şulç, əmredin Viyagega rayonunu mühasirə alsınlar. Mikhail oradadır. Onu Mazelli təqib edir. Mən də gedirəm. Oldu. Burada sual olunur. Niyə görə Karanti özünü danışan M5-dir deyə işarəliyir? Öz kod ismini göstərir. Alman zabiti Şulçə zəng eləyir. Sizcə niyə görə o özünə deyirdi ki, danışan M5-dir? Filmin sirri, Nəcəman bəy, həm də bax bundadır. Sizcə niyə görə? Məncə o xanım o sualı... Yox, mən maraqlıdır, sizcə niyə görə? Bax, birdən belə sizə sual verir, tədqiqatçı alır. Mən yadıma salamıram bu məqamı, ona görə... Yox, telefonu götürür Karanti. İstəyir, məsələn, gizli bir xəbər versin almanlara, deyir, danışan M5-dir. Sizcə bu nə deməkdir? Biraz cavab versinlər, mən qoşuladım. Sizcə nə deməkdir? Nə üçün? Ümumiyyətlə, hər hansı bir hərbi hissədə çalışan insan məncə filmlərdə belə kodu demir, açıq aydın demir bu öz filmdə. Demir, öz adını demir və yaxud da ki, deyək ki, kodu dəqiq olaraq işlədilmir. Bu kod altı məna ola bilər. Nədir sizcə danışan M5-dir? Sizcə nə deməkdir? Mən M5 bilmirəm, M6 bilirəm ki, İngiltərə əsr kəşfiyyatıdır. Hə. Ancaq mən sizə deyim nə olub əslində. Əslində doğrudan da hadisələr daha faciəli idi. Triest şəhərində İngiliz kəşfiyyatı var idi. İngilislərin 2 dənə kəşfiyyatı var, M5, M6. Bir dənə deyil. Çünki bir dənə olsa yanlış xəbərlər olar. İkisi bir-birini tənzimləyir. Məhz İngilislərin orada olan o mərkəzi almanlarla komünistləri vuruşdurmaq istəyirdi. Almanların da içində öz casusları var idi. Faşistlərin də içində öz casusları vardı. Kənarda çəkilmişdilər. Görürsünüz, müharibədə almanlar 10 min itki verib, Sovet İttifaqı 20 milyon verib. Ancaq ingilislər 300-400 min, amerikanlar 300. Çünki daha çox başqalarını dalaşdırırdılar. Bolşeviklərdən bildiyi xəbərləri, komünistlərdən, partizanlardan bildiyi xəbərləri ötürülmüşdülər almanlara. Almanlar gedib vuruşurdular, o komünistləri dağıdırdılar. İngilislərin rəqibi idi həmin komünistlər. Sonra almanlara komünistlərin xəbərlərini ötürürdülər və bunları vuruşdururdular. Mehdi Hüseynzadənin ilk tapşırığı belə olur. Bu təxribat qrupunun kökünü kəsmək, yəni İngilis M5, M6 kəşfiyyatını dağıdmaq. Yəni filmin əsas gizli mənası da, bax bunda olur, onun əsas tapşırığı da olur. Ki, sən gərək gedib həmin Karantiləri, Mazelliləri, bax, Karanti, Mazelli bunlar İngiliz kəşfiyyatıdır. Filmdə onlar elə göstərilmir. Filmdə onlar bilirsiniz xəbər ötürənlər kimi göstərilir. Əslində isə bu İngiliz kəşfiyyatı idi və Mehdi Hüseynzadənin gedib o mərkəzləri partlatmağı, Mazellini öldürməyi, sonra Karantini öldürməyi, yazısı gəlirdi o səhnələr. Mən istərdim o təkrarlansın efirdə. Deməli, vurduğum bıçaqdan ölməmsiniz. Bu dəfə ölümdən qurtarmayacaqsınız. İndi mənim əlimdəsiniz. Yox, siz mənim əlimdəsiniz, Karanti. Siz məni bir dəfə faşistlərə satıb əvəzində çoxlu pul almışsınız. Çox məzəli işdir. Qarşınızdakinin Mikhail olduğunu danmağa məcbursunuz. Deyərəm ki, başqa bir qorxunç partizansınız. Fərqi nə? Onsuz da asılacaqsınız. Mikhail olduğumu bildirib bu adla ölərəm. Nə olsun, axırı ki ölümdür. Yox, fərqi çoxdur. Əvvəla mən öz yadla, yox, öz adımla ölərəm. İkincisi, faşistlər Mikhail olduğumu öyrənib, onları aldatdığınızı bilərlər. Bu sizə ucuz oturmaz. Yaman tələ qurmusuz. Qulaq asın, Mikhailo. İkimiz də kəşfiyyatçıyıq.
Bir sənə dəxni, kim kimin qanını axıdır? Bu cür olur və filmin sirri də görürük ki, bax bu filmin neçə ildən sonra ilk dəfə bax mən onun sirrini açıram, burada deyirəm. Ola bilsin ki, bu filmin canında, ümumiyyətlə Mehdi Hüseynzadənin canında başqa sirrlər də olsun. Əlavə etməyə nəsə, görürüm nəsə əlavə etmək istəyirəm. Mən dediyinizə əlavə edirəm və düzgün bir fakt söylədiniz ki, 1945-ci ildə təkcə Berlinin alınması əməliyyatında doğrudan da həmin o dediyiniz o kodlar, belə deyək də bu sözü mən biraz ağırlı vəziyyətdə deyirəm, bizim üçün zərərli bir, yəni Sovet dövləti üçün zərərli bir rol oynadı. 100 minə qədər Sovet dövləti itki verdi. Halbuki Berlini İngilislər, Amerikalılar və Sovet dövləti birlikdə almalı idilər. Amma orada elə bir oyun quruldu ki, Sovet dövləti getdi birinci qabağa və ən böyük itkiləri də Sovet dövləti verdi. Orada çoxlu sayda Azərbaycanlı da həlak olub. Bəli, ikincisi, mən burada bir məktub göstərmək istəyirəm. Bu çox vacib məktubdur. Bu tarixi bir məktubdur. Bu Fətəli Bəyli Düdənginskinin, bayaq dediniz İngiltərənin baş naziri Clement Attlee yazdığı məktubdur. Mənim gəlir məşhur bir məktubdur. Bu çox vacib məktubdur. Churchill-dən qabaq yazıb onu. Bəli, Fulton çıxışından qabaq yazıb 1946-cı ildə 23 mart İtaliyada yazıb bu məktubu. Bax o dediyiniz bütün oyunların mahiyyətini açıb burada. Aha, bax gördüyümüz kimi biz açdığımız məsələ və Mehdinin vuruşduğu sahə çox aktualmış. Bəli, bu məktubda Həmid bəy inanırsınız. Nə var orada? Bu məktub soyuq müharibənin planıdır. Bu soyuq müharibənin planını bu məktubda o qədər gözəl izah edir. Yəni, əslində qalsa bu məktubu biz dünya ictimaiyyətinə çatdıra bilsək, elə soyuq müharibənin müəllifi Fətəli Bəyli Düdənginskidir. Deməli, həm də ki, bax, dediyiniz o kodların hamısını vurub dağıdır. Deyir ki, siz bugün Sovet dövlətinə dəstək verməklə dünya Sovet Sosialist Respublikalar İttifaqını dəstəkləyirsiniz. Bəli. Siz qoymursunuz ki, xalqlar öz azadlıqları uğrunda mübarizə aparıb ona nail olsunlar. Clement Attlee yazır. Və necə mübarizə aparmağın planını burada hazırlayır. Siz Stalinə inanmayın. Bəli, Stalinə inanmayın deyir. Stalinə qətiyyən inanmayın. Çağırışıdır. Bu məktub həm də çağırışıdır. Digər xalqların azadlıqlarına, istiqlallarına bir çağırışıdır ki, dəstək verin. Çox önəmli bir məktubdur. Deməli, siz bilirsiniz ki, Fultonda Churchillin soyuq müharibənin başlanmasının çıxışı vardı Amerikada Fulton şəhərində. Bu Fulton çıxışından qabaq yazılıbdır bu məktub. Fulton Universitetində tələbələr arasında çıxışından. Ancaq mən sizə deyim ki, doğrudan da Mehdi Hüseynzadənin seçimi, yəni əvvəlcə yaralı vəziyyətdə o almanlara əsir düşür, almanların yaratdığı legion hissələrində fəal iştirak edir, sonra qaçır almanlarla, almanlar deyəndə faşistlərlə də və o hərbisi xalqla, alman xalqı ilə deyil, vuruşur. Nəhayət Yugoslaviya qəhrəmanı kimi həlak olur, bu dünya vətəndaşıdır. Mehdi Hüseynzadənin simasında biz ilk dəfə gördük ki, Azərbaycanlı necə öz məhəlli çərçivələrindən ayrılır, dünya vətəndaşı olur və dünyanın digər xalqlarını da xilas edir. Həqiqətən onlar üçün Mehdi olur, adında da var. Mənə elə gəlir ki, bax, ömrünün sonunda öz adının peşində belə gedirmiş, mənasına varırmış və bu çox böyük qəhrəmanlıqla o həlak olur. Ancaq real həyatda onun Novxanındakı evini kimsə qorumadı. Bu haqda bizim Gizli Azərbaycan verilişimizdə bir sujetimiz də olub. Xahiş edərdim, bu sujeti təkrarlayın. Məsələn, Mehdi Hüseynzadə bütün dünya miqyasında tanınmış bir qəhrəmanlardan biridir. Bax, onun yaşadığı yer torpaq da buradır onun. Bu torpaq yetişdirib. Mehdi Hüseynzadənin evi tarmar olub, siz onu qorumamışsınız, bələdiyyə işçisisiniz. Nə üçün bu nöqsan baş verib, nə üçün bura biz onu qorumuşuq, onu mən şəxsiyyətən onu deyə bilərəm ki, biz onu qorumuşuq və qorumaq fikrindəyik. Necə qorumuşsunuz, o nə işlə qalmıyor? Yox, bağışla, Həbib müəllim, bağışla, onu biz qorumuşuq, onun qovmaq rəbəsi əvvəl orada yaşayırdı. Ondan sonra onlar oran gedəndən sonra bu halı düşüb bura. İndi axı bu evi nə üçün vermişsiniz yad ellərə? Bu günə nə üçün salmışsınız bu ərazini? Həmin məlim, mən bilməzdim sən belə sual verərsən. Valla, mən ona hazırlaşım, sənə yaxşı sual verərdim. Uzaq sahillərdə filminin son kadrlarında Mehdi Hüseynzadə öz dostu Vasilisin ata evini son damla qanına qədər müdafiə edir. Bu kadrlar indiyədək hamımızın yaddaşına həkk olunub. Ancaq yadınızda saxlayın, Mehdi Hüseynzadənin öz evini bu kənddə kimsə müdafiə etmədi. Biz indi həmin evin xarabalıqlarındayıq.
Vaxtı ilə bəli, Sovet İttifaqı qəhrəmanı Mehdin Hüseynzadə uzaq sahillərdə döyüşərkən bu doğma oylağını həmişə xatırlayıb. Filmin son kadrlarında əcəllə əlləşərkən o xəyallarında məhz buralara qayıdır. Buraların indiki mənzərəsi isə vallah onun xəyalları üçün deyil. Tutun onu! Mən deməzdim ki, indiki mazellilər, sonra karantilər durub gediblər, yoxdular. Hər halda indiki mazellilər, karantilər Mehdi Hüseynzadənin Novxanındakı evini qoruyub saxlamadılar. Onu mən belə deyərdim, xaincəsinə itirdilər. Verilişimiz gəlir çatır özünün son anlarına və burada mən istəyərdim siz bir nəticəyə gələk Mehdi Hüseynzadə barəsində. Bax, sizcə, xanım, sizdən başlayaq. Mehdinin bax, Azərbaycan xalqına, dünya ictimaiyyətinə verdiyi hədiyə nədir? Məna nədir? İnsan bir ovuc torpaqdır. Harda olur olsun insanlığını göstərməlidir, insanlığı uca tutmalıdır. O vətəndən uzaqda olsa belə vətənin adını yaşatdı. Kişisəl obrazını dünyaya belə car çəkdi. Kinoda öz obrazı ilə minlərlə insana örnək timsalı bir həyat göstərdi. Əsl insanlıq simvalıdır, yenə deyirəm bu, kişilik simvalıdır, qəhrəmanlıq mücəssiməsidir. Yəni, əslində baxsan, hər kəs doğulur, hər kəs insan olaraq yaşayır. Amma Mehdi Hüseynzadə kimi hər kəs ölə bilmir. Şəhidlik özü ən böyük zirvədir ki, Mehdi Hüseynzadə o ölümü ilə belə xoşbəxtdir. Yəni, Nəsimi filmdə deyir, Dövlət bəyin ölüsü belə gözəldir. Yəni, Mehdi Hüseynzadənin yoxluğu haqqında danışmaq özü belə qürur vericidir. Bundan gözə nə ola bilər ki? Azərbaycan xalqının böyük vətən müharibəsində iştirakını çox gözəl göstərdi öz əməli ilə, elədmi? Siz necə səciyyələndirirəm? Mən sizinlə razıyam, bir şey də əlavə eləmək istəyirəm ki, Mehdi Hüseynzadə orada tək deyildi. Orada yüzlərlə Azərbaycanlılar vardı. Mirdəhəmməd Seyidov, Əkbər Ağayev, Əli Tağıyev, Azad Qurbanov. Orada Azərbaycanlılar çox idi. Və Mehdi Hüseynzadə tək başına 24 əməliyyat hazırlayıb keçirdi. 25-ci də bu hələk olurdu. Treyes şəhərindəki kazinonun partladılması, zabitlərin evinin partladılması, kinoteatrın partladılması, sonra kazinonun partladılması, restoran, hamısı, onlar hamısı realdır. Özdə tək başına Triestəki kinoteatrı, sonra restoranı Mirdəhəmməd Seyidovla birlikdə partladıbdı. O birisi əməliyyatı Əkbər Ağayevlə bir yerdə elibdi. Bu tək eləmirdi, Azərbaycanlılarla bir yer, amma rəhbəri buydu. Rəhbər buydu, tək eləməyibdi. Yenə deyirəm, mən Tres şəhərində olmuşam dəfələrlə, Novogorisdə olmuşam, VTV-də, Çepovanda, deməli bu VTV-də ölübdü, hələk olubdu, bunu sonra gətirib Çepovanda bastırıblar. Sizə deyim, bunun almanlar bu, hələk olandan sonra alman zabiti ses verir, yəni İcazə verirlər, bunu partizanlar yerli əhali birincə bastırır. Sonra partizanlar 2-3 gündən sonra bunu aparırlar Çepovana. 20 kilometr başqa yerə. Novogoritsədə onun muzey təşkil olunubdu, heykəli qoyulubdu Azərbaycan dövləti tərəfindən. Respublikanın prezidenti də orada iştirak eləyibdi. Yəni demək istəyirəm, Tres şəhəri indi İtaliyadadır. Vaxtı ilə o Sloveniyada olub. Deməli, İtaliya ilə Sloveniyanın problemi də öz aralarında düşmənçiliyi. Həmin o Tres şəhərindən başlayır. Hansı haradakı o kinoteatrı və zabitlərin yaşadığı binanı Mehdi Hüseynzadə partladıb və minə yaxın faşist zabiti əsgəri orada hələk olubdur. Yəni, həmin o kazinoda, kinoteatrda, həmin o əsgərlər yaşadığı evlərdə. Yəni, Mehdi Hüseynzadə böyük diversantdır. Yəni, böyük kəşfiyyatçıdır. Yəni, ondan... Xalqımızın böyük oğludur və siz burada son olaraq, bax, necə onu səciyyələndirərdiniz? Bilirsiniz, məncə Mehdi Hüseynzadə yeni tipli bir Azərbaycanlıdır. Yəni, nə mənada? Yəni, milliyyətindən, dinindən, irqindən, asılı olmadan, cinsindən asılı olmadan öz azadlıq uğrunda mübarizə aparan xalqların bir simvoluna çevirmək.
Mən elə gəlir ki, milli azadlıq hərəkatı. Bəli, milli azadlıq hərəkatı. Mən elə gəlir ki, mən bunu eyniləşdirirəm. Maksim Qorkinin bir əsəri var, o Danko. Hmm. Ürəyini ki, çıxardıb alova çevrilir, xalqı kütləni ki, arxasınca aparır. Mehdi Hüseynzadə, bax, öz ürəyini çıxardıb, bu cür alovlandırıb, azadlıq uğrunda mübarizə aparan xalqın önündə gedən bir şəxsiyyətə çevrildi. Və burada o baxmadı ki, bu hansı xalqdır, hansı millətdir, bu kimdir? Bu xalq öz azadlıq uğrunda mübarizə aparan bir xalq idi. Və Mehdi Hüseynzadə də onun önündə getməyi bacardı. O mənada düşünürəm ki, Mehdi Hüseynzadə şəxsiyyəti hələ yenidən araşdırılmalıdır. Və bizim tarix kitablarımıza mən baxdım. Bizim kitablarımızdakı Mehdi Hüseynzadə biraz başqa Mehdi Hüseynzadədir. Məncə Mehdi Hüseynzadəni yenidən işləyib tarix kitablarımızı gətirmək lazımdır ki, bizim yeni nəsil əsl Mehdi Hüseynzadə ilə tanış ola bilsin. Və ondan qorxmaq lazım deyil ki, o legioner paltarı geyilib. Ondan qorxmaq lazım deyil ki, o legioner həyatı yaşayıb. Ondan qorxmaq lazım deyildi ki, o harda olub, nə olub. Bütün bunları biz bugün araşdırıb gördünüzmü? Gəldik, çıxdıq o nəticəyə ki, Mehdi Hüseynzadə böyük şəxsiyyətdir. Azadlıq mücahididir. Deməli, bunun həyatını öyrənməyə dəyər. Nəsimən bəy, bu ölümü ilə də indi Azərbaycana qulluq eləyir. Onun orada qəbr üstü daşıdır, onun heykəlidir, müzeyidir. Balkanlarda demək olar ki, çox maraq doğurur. Buradan gedən Azərbaycana xidmət edir. Verilişimizin sonunda Mehdi Hüseynzadənin xatirəsinə həsr etdiyim bir şeiri sizə oxumaq istərdim. Bu yaz mən heç kimi sevmədim, heç kimi. Hətta 1 milyon reyxsmarkalıq öz kəlləmi mənə gözəlçə gətirmiş bu xoş gecəmi, Mercedesimin yan güzgüsündən gördüklərimi neynim daha sevmədim, Angelikamı da Triestin çirkab sularına itələdim. Müxalifət qəzetlərinin mangal yelpiyinə çevrildiyini, silahdaşlarımın xəyanətə meyilləndiyini, Mazellinin əsayla öz şlyapasını düzəltdiyi an gülələndiyini görüb azcağına gülümsədim. Bu yaz mən heç kimi, hətta yaralarımı sarımış qoca həkimi, Anjelikaya soxuşdurduğum yalancı həyat hekayəmi sevmədim. Üzərində axtarışdadır yazılmış şəkillərimə, öz qara kölgələrimlə birgə axır ki tam bənzədim. Kimsəni day sevmədim. Cəhənnəmə aid, qanlı meyit, canlı meyit, dilçilərin aşkarlamadığı qalın samit, incə sait səslər, yat nəfəslər, işgəncə otağına gedən uzun dəhlizlər yordu məni. 100 minlik ordu məni axtarır, tapa bilmir, dünyanı partladıram. Restoranlar, kinoteatrlar sirkələnir, ancaq axırda gəlib dirənir bu işlər bircə cümləyə. Bu yaz mən heç kimi sevmədim. Hə, demək, indi mən gərək lap dərindən fikirləşim, Vasilislə, Anjelika ilə çopur qayalara söykənim, ləpələrin tərcüməsində, kölgələrin cütləşməsində, qara çəkmələrimin şər sifətində indi hekayətimi eşidin. Hə, məndə birləşmişdi həm İmam Mehdi, həm İmam Hüseyn. Hə, demişdi bunu mənə bir madmazel, qadın, freylen. Ancaq mən kimsəni sevməmişdim bu yaz. Demək, nə qədər hoqqabaz, kəndirbaz olsam da öz qara əlcəyini atmışdı mənə həyatın özü. Triestin küçələrindəki pişiklərin şeytan gözü. Triest qazanxanalarının boz tüstüsü göyə qalxmağı bacarmır. SS-çilərin Mercedesi yolunu azır. Bir an şəhərin ən əclaf mənzərələrini işıqlandırır. Axırda məni tapır. Gözlərim bircə cümlə yazır. Bu yaz mən heç kimi sevmədim. İnan, güllə baran başlayır bundan sonra Anjelika. Güllə baran. Mehdi Hüseynzadə Azərbaycan xalqının İkinci Dünya Müharibəsinə verdiyi hədiyyəsi. Bu insan təkcə azərbaycanlıların azadlığı uğrunda vuruşmadı. Nə qədər millətini sevsə də, şeirlərini Qurbətzadə imzası ilə çap etsə də, o digər xalqların da azadlığı barəsində düşündü. Bu mənada Mehdi Hüseynzadə milli çərçivələri aşmış, dünya vətəndaşına doğru gedən bir azərbaycanlı idi. Bu insanın qədrini bilək, onu sevək, onu özümüzün qəhrəmanını bilək.